Ermenleri 2020. yıl Azerbaycan ordusunun qələbəsiyle yadda kaldı. Həm də tarixi həkk olundu. Hansı ki Ali Başkomandanımız İlham Əliyevin əzmi sayəsində ordumuzun, döyüşçülərimizin qəhrəmanlığını gələcək nəsillər kitablardan, dərsliklərdən oxuyub öyrənəcəklər. Azerbaycan əks hücum əməliyyatı nəticəsində həm texniki imkanlarını göstərdi, həm də canlı qüvvəsinin gücünü ortaya qoydu. Silah arsenalının ən müasir texnika ilə təmin edilməsini prioritet hesab edən Ali Başkomandan kadr potensialının artırılmasına xüsusi önəm verdi. Her tarihinde ilk defa olarak Azerbaycan zirehli texnika ve artilleriya ile korunan ve kayaların üzerinde yerleşen Şuşa şehrini atıcı silah ve soyuq silahlarla silahlanan xüsusi təyinatlarımız tarafından azad etti. Her tarihinde indiye kadar hiçbir ordu zirehli, zirehsiz ve yüngül zirehli həmçinin artilleriya vasitələriyle korunan, həm də üstün şəxsiyyətə malik, bax bunu da vurğulamaq istəyirəm, 3000 nəfərə qədər Şuşanı şəxsi heyət qoruyurdu. Özündən dəfələrlə üstün şəxsiyyətə malik düşməni Azərbaycan ordusu bir neçə saatin içində artilleriya hazırlığı keçmədən, puallardan istifadə etmədən, zirehli texnikaları o əraziyə yeritmədən, pilotlu ve pilotsuz aviasiya vasitelerinin zərbələrindən istifadə etmədən 400 nəfərlik, təxmini deyirəm, bir grup 3000 nəfərlik Şuşa gruplaşmasını saatlar içində darmadağın etdi. Azərbaycan Silahlı Qüvvələri müasir silah-sursat, döyüş texnikası, şəxsi heyətin sayı ve döyüş əzmi baxımından qələbə kazandı. İlin əvvəlindən çoxsalı təlimlərin keçirilməsi bu baxımdan təsadüfi deyildi. Tovuz hadisələrində ordumuzun nümayiş etdirdiyi döyüş taktikası Ermənistana siqnal oldu. Sentyabrın 27-sindən başlayan 44 günlük döyüşlərdə hərb tarixinə yenilik kimi düşən ən müasir silahlardan istifadə olundu. Döyüş əməliyyatlarında Azərbaycan ona yaxın yeniliyə və ilklərə imza attı. Bunların arasında bir qeyd elədiyim pilotsuz və pilotlu aviasiyanın qarşılıqlı əlaqəsi bu çox vacibdir. Çox az ölkələrdə bunu biz yalnız Türkiyənin timsalında indiyə qədər izləmişdik. Bundan başqa pilotsuz vasitələrin öz aralarında qarşılıqlı əlaqəsi, yəni kəşfiyyat və zərbə puallarının qarşılıqlı əlaqədə düşmən hədəflərinə zərbə endirməsi, helikopterlərdən NLOS Spike tipli 30 kilometr atəş məsafəsinə malik tank əleyhinə idarə olunan raket komplekslərinin döyüşlərdə tətbiqi, Azərbaycanın hücum aviasiya vasitələrindən yerli müdafiə sənayesi komplekslərində istehsal olunan, yəni Azərbaycanın milli məhsulu hesabı, milli məhsulu olan QFAB 250 idarə olunan aviasiya bombalarının cəbhə istiqamətində düşmənə qarşı tətbiqi, modernləşdirilən zirehli və zirehsiz vasitələrin döyüşlərdə istifadəsi. Ümumilikdə götürdükdə bütün bunlar Azərbaycanın artıq tam fərqli bir səviyyəyə gəlib çıxdığını nümayiş etdirdi. Ali Başkomandan İlham Əliyevin hərbi hissələrə, xüsusən də cəbhə xəttinə ardıcıl səfərləri ordumuzun gücünü artırdı, hərbiçilərimizin döyüş əhval rühiyyəsini yüksəltdi. Gördülər bizim gücümüzü. Azərbaycan ordusunun döyüş taktikası bugün dünyaya nümunədir. Göstərdiyi şücayətə görə silahlı qüvvələrimiz öz reytingini inkişaf etmiş ölkələr sırasında önə çəkdi. Zəfər bayramında da Azərbaycanın döyüşlərdə istifadə etdiyi müasir texnikalar dünyaya bəyan edildi. Beləliklə, Müzəffər Ali Başkomandanın rəhbərliyi, rəşadətli ordumuzun gücü ilə 28 illik torpaq həsrəti 44 günə qələbəmizlə başa çatdı.